adamdan şimdi. İnci kızım, bilirsen. Bilmirdim. Ama sonradan öğrendim ki o Elbrus atamın düşmeniymiş. Siz de bunu benden gizletmişsiniz. Ne? İnci kızım. Ha Zakir amı. İndi deyin görüm onu hardan tanıyırsınız. Ve sen bunları hardan öğrenmişsin? Uşaqlar aşyaların arasından şəklimi tapıblar. Belə başa düşdüm ki, mənə ziyan vurmağa gəlib. İndi sizin cavabınızı gözləyirəm. İnci, qızım, xahiş edirəm, mənə biraz vaxt ver. Hər şey olduğu kimi danışacağım. Nə vaxt, Zakir əmi, nə vaxt? Əvvəlcə özümü toplayayım. Danışacağım, çox uzatmayacağım. Danışacağım. Qaqa, sən tanıyırsan bu qadını? Hə, tanıyıram. Mən deyirəm də, mən ölkəyəm. Hələ giz-giz danışırsan. Bu arvad bilsən kimdir? O, üstü sındıran qab var da, bax onun yəsidir. Hələ? Qaqa, mənə yalan danışa bilməzsən də. Hə, danış da, bir söz de. Hə, qardaş, mən köçəmə söz vermişəm, mən da boş-boş danışmayacağım. Ona görə hiss edirəm ki, danışmağa heç sən yoxdur. Susuram. Hə, tabalar, sən mənə inan, sənin qardaşın düz deyir. Sən lazım olan yerdə deyəmirsən, dırdırdırıl deyirsən. Son basa bir şey yarar, uşağı gizlət, mən də arvadla danışam. Apar, apar, gel. Dabra. Gel, Ülvi gəl. Sən də başın ağrı soxursan, başım gir ona, gir təkərin altına, təkərin altına gir. Xatirə xanım. Bilmək olar bu nə söhbətdir? Uşağa niyə oğlum deyirsin? Oğlum deyirəm, çünki o mənim oğlumdur. İllərlə axtardığım oğlum. Tapmışam və ona heç kimə verən deyiləm. Ha, bu nə danışır? Xanım, bu mümkün deyil. O sizin oğlunuz ola bilməz. Gir başını soxuram. Sən nə danışırsan, ey? Mən öz oğlumu tanımıram. Ümumiyyətlə, sən kimsən? Mən, qardaşı, bala kişi. Onun qardaşı yoxdur. O evin tək uşağıdır. Xanım, ola bilər, ola bilər. Kiməsə oxşadırsınız onu? O mənim oğlumdur. Mən onu sizdən alacağım. Dəlidir ki. Yan atan döyüb. Bu düzgün döyək səbir. Belə atı olar. Mən də biləm düzgün deyil. Amma nəyə bilərəm, Səyid? Necə yan nəyə bilərəm, ey? Çox şey. Gedək polisə şikayət elə. Yox, Səyid, yox. Dəli sənsən. Bax, Səbir, sən eləməsən, mən özüm gəyib eləyəcəm. Bir dəqiqə, Səyid. Xahiş edirəm, sən qarışma, sənin bilmədiyin başqa şeylər var. Yaxşı, xahiş edirəm. Tural,
Niyə qışqırırsan, mən neynəmişəm axı? İndi bu dəqiqə mənə heç nə demə! İndi bu dəqiqə mənə heç nə demə bana! Heç nə demə! Yavuş, sakit ol. Heç nə demirəm. Səbəbin dedə, niyə? Niyə də Turan, niyə? Turan görə, sən bu dəqiqə burada nə işin var? Mənə cavab ver bu dəqiqə, universitetdə sənin nə işin var? Niyə evə getməmsən? Niyə evə getməmsən, Banu? Turan, sənlə danışdıq axı. Muradın işi geç qutaracaq dedim. Mən onunla gedəcəm dedim. Sən də dedin ki, gözləyirsən bir yerdə gedər, hə? Sən belə dedin də özün, yadındadır. Məni indi günahkar çıxartacaqsan, hə sən burada? Məni günahkar çıxartma, bana, nə edirsən burada cavab ver mənə? Yaxşı, çıxı bağına gedir. Gez elə! Tamam, içəri gedmirəm. Qolunu bırax, içəri gedmirəm. Murad gözləyəcəm mən, yaxşı? Bunax, niyə belə eləyir, eyvə? Niyə belə eləyir, vay Allah? Mən nə inəmişəm buna? Nə inəmişəm axı mən buna? Deyirəm, yalandı, niyə inanmırsan? Kim olsa inanmazsa, nə edir, düz edir. Elə bir kimsə Göysəyə söz vermişdi. Makaronbaş demişdən, danışma, danışma. Valla, bunun öhdəsindən heç Göysəyə də gələ bilməz. Amma mənə bir şey çatmır, bu qadın neynəmək istəyir? Neynəyir, mən zərərim bizlə. Ələ sağır, bir qəpili qiyməti olmayan vazına gətdi, başımız xarab elədi. İndi bir qəpili atabalan gəlib, əlində oyuncaq edib. Neysə deməm. Qardaş, nə istəsən elə. Amma sabahdan o arvad var ha, sənə adva elan verib başına pul qoyacaq, onu da deyəcəm sənə. Nüsrət! Ha, ağzı xeyir yaz. Belət də belə, Nüsrət nə deyir? Dən yaxşı söz deyən kimi deyilər gözə gətirəcəksən. Pis söz deyirəm deyir, bətdi yazmaq olsun. Mən nə deyim, nə deyim? Danışmayayım mən. Hala danışma da, danışma. Qaqa, mən başa düşmürəm, bu qadın məndən nə istəyir? Məqsədi nədir onun? Abla, məqsədi nə olacaq? Gözü açmaq, ailəvi tanımaq, nə istəyir, yaxşılığı istəyir də. Dedilir, danışma da. Ağol, Dədəm ata kişi bilsə sən nə danışırsan, tapdal yeriz. Sən dədəm. Hə, dədəmiz, ata kişi, ata bala, bala kişi. Biz sağlıqlı oğlan bilirdi, bu nə danışıqdı? Bir qadının sözünün adam ailəsində şübhələnər. Ha, ata bala. Səhət düzdür, də. Yenə mən təzə özümə ataqlar senin başa düşmək olardı. Sən gül kimi atan var, sən nəyin dərdini çəkirsən? Nüsrət, mən sənə atan yerinə olsan... Sən saxla, mənim atam sən olacaqsansa lazım deyil, qadır. Kətdə-kətdəm sən kimi obun qapısına sürünmür, yenə o yaxşıdır. Sus, da sus! Sən ümumiyyətlə danışma. Soxma gözümə, hə, dey. İndi gən söz deyəcəm, hamımız şok olacaqsın. Yaxşı da, dey, dey, dey. De görək nə deyirsən? Deyim. Ha? Deyirəm. Bu arvad var, bu arvadın bir tanışını mən tanıyıram. Gedirik onun yanına, qardaş, soruşaq. Maraqlana görə, barba kimdir, nəsidir, nə görə bu topuşaq oğlum deyir, görə maraqlanaq da. Yaxşı fikirdir, mən bu işin axırına çıxmaq istəyirəm. Yaxşı fikirdir, gördünüz, bir axtan ağzımı atmağa imkan vermişsiniz. Mən şey deyirəm, mən danışmağım da, gördünüz, bir şey bilirəm deyirəm, deyəm mən.
Hər şey yaxşıdır. Sənə fikirləşirdim. O kişinin məsələsini. Sən niyə bu məsələni bu qədər uzadırsan? Bilən kimi niyə qovmadın o adamı? Belə qovmaq istəmirəm də. İstəyirəm əlimdə konkret sübut olsun. Həm də ki... Həm də ki nə? Əgər o atamın düşməndirsə, deməli ailəm haqqında nəsə bilir. Atam, anam, qardaşım. Ayıncı, mən sənə dedim, ax, sənə atan ölüm. Heç olmasa qəbrinin yerini bilərdim də. Yaxşı, indi nə fikirləşirsən? Sakirəm ilə danışmaq istəyirəm. Dünən dedi, vaxtı gələndə hər şey deyəcəm. Onu da fikrini almaq istəyirəm. Dən uşaqlarla danışdıq. Gək qalxaq da yavaş-yavaş dərs az gəl. Nə, dün uşaqlarla danışmaq. Dünənkinə görə bağışlayma. Turan. Əsəbi vaxtım idi. Əsəbin səbəbkarı mən idim. Yox. Çox yaxşı. WhatsApp niyə qoddadır? Nəsəm istəyir açıqdır. Telefonumu qurda ayırdı. Olmaz. Mənim olsun da səndən gizli işləyəm yoxdur ki. Özümdən istəsəydim, verərdim də. Niyə belə edirsən? Dediyim elədiyiz. Narahat olmayınca o iş bizdiydi. Murada dedim hər şeyi, o da bilir. Çox qorxuram mən. İnci, qorxma, hər şey yaxşı olacaq. Mən də sənin yanındayım. Are you ready? Uşaqlar, dərsdən sonra sizi hamımızı qonaqlığa aparaq. Şo sənin itdafı. Ha, mən nə
idi. Sən də bu bahalı yedin isə. Qaşa yordu. Nə bilirəm də bu makaronun başına danışmaq olmaz. Amma o qonaqlığa getmək söhbətini heçsin zapret eləməmiş də. Nüsü, az danış da. Afa, üzülü sadə, bu qrupda səni heç kim madam yerinə qoymadığına görə sən nəsə söz deməyim artıqdır, yəni üzülü sadə. Çaydan, mən bax. Söz ver ki, imtihanda mən kömək edəcəksən. Bayaq eləməsən, bu da gedirəm makaronun başına danışmaq. Timbolo, ortada hava yemək var. Müsü, mənim sənə deməyə sözüm yoxdur, doğrudan sözüm yoxdur. Söz tapamırsan Aydan, kömək eləyim mən sənə. Buyur. Pul gir, yaltaq, qorxaq, ilə bambalı. Və zərbəsi ilə hesab açılır. Və Ülvi Tahirov hesab bərabər! Üzr istəyirəm, çaqqal, çaqqal qalmışdı. Ağıllı ol, ətən qabağa! Səviş, əsəbi adam səs çıxardan yox, o səsə qıcıqlanan adamdır. Yaxşısın. Həqiqə, narahat olma, yaxşı. Səviş, dediyimi fikirləşdin. Bəsdir də, Səid. Danışmaq istəmirəm, deyəmə bu barədə? Gözəl, diyetaya başladın, dediyin diyetik çay aldın. Haa, almışam, dadı pis deyil, belə tortla içəndə gedir. Çetik çayı tortla içən ilk adamsan. Tək tortla yox, şokoladla da, pirojla da içirəm. Nəsə düz eləmirəm. Yazarsan da bilmirəm axı. Salam uşaqlar. Keç əyləş Pərviz. Oo, xanım əlmə, deyəsən Pərvizi məcbur gətirmiş sabıra. Nüsrət, Pərviz müəlliməsinin xətrini çox istəyir. Ona görə də qapıda qarşılır. Belə sıxıcı biz burada hörmətsizik. Bu qədər uşaqlar hörmətsizik. Burada palçıq. Nüsrət, az danış. İndi xanım müəllimə deyəcək ki, gəl dərsi danış. Mən deyəcəm ki, qrupun ən hörmətli olanı çıxın dərsi danışsın. Nüsrət, deyəsən orada yaman səsin gəlir, ha? Gəl dərsi danış. Müəllimə, arada oxumağım da var. Nə oldu Nüsrət? Ver də cavabını. Nə deyim mən? Yerində dildir ötürdün, nə eşidirsən? Hə, bu deyəkəm mənim, şey deyim mənim. Yanmasam. Hadi yedik, axınız dərsim nə idi? Uşaqlardan soruşma, özün danış. Yox, bəs, şey... Səvnə, sənin işim üçün. Banu ilə səni barışdırmaq məsələsidirsə, onu incədir. Mənlik deyil elə məsələr, o işə o baxır. Nə barışdırmaq, ay qız? Nə danışsan sən? Köram, görürəm də səbisən. Banu da dərsdə yox idi, deməli, nəsə olub. Yaxşı, bu ağıllı fikirə və özvə saxla. Mən sənə lazımdır ki, sənə və deyirdin, nə bilim, telefonu proqram yükləmsən, neynəmsən, işləyir, işləmir, onu soracaqdım. Hansı o başqasının WhatsApp-ını oxuyan
proqram deyirsən? Hə. Yəni, haradan tapmaq olar onu? Düz işləyir? Tural, düzü bilmirəm. Özüm işlətməmişəm, amma rəfiqəm nişanlısını elə güdür. Yəni, onu işitmişəm. Deyə, bu proqramdır, bax. İnternetə tapa bilərsən. Şey, o adam bilmirdi, onu izləyirsən, hə? Mən bilən yox. Hə, yaxşı, sağ ol. Banını güdəcəksən? Niyə banını? Dostum var, o istəyir. Sən dedin, mən də inandım. Ooo, yaxşı adam da sözün üstünə gələr. Məndən danışırdın? Kimdən? Tural buradaydı. Nə olub, dalaşmısınız? Tural dedi, bu sənə. Mən tutdum. Of, Səviş. Bəs sizə onun bunun işlərinə burnunu soxdun. Əşi, günah məndə deyə. Xəbərin olsun da, nişanın WhatsApp izləyən proqram axtarır. Çox maraqlıdır. Görəsən, kimi izləyə bilər ki? Deyirəmə bu doğma anahtı axtarmaq teması hardan çıxdı? Açar oldu bu. Anisrət, hər kəsin doğmalarını tanımağa ixtiyarı var. Yəni bu doğmalar birdən normal adam çıxmadı. Normal sən nəyə deyirsən? Hər kəsin səhv ola bilər. Elbrus dayı, siz söhbəti bilmirsiniz. Yoldan keçən bir də arvad gəlib mənim qardaşıma deyir ki, mən sənin ananım. Elə şey olur. Fırıldaqçılıq başqa söhbətdir. Ülvi, əlindəkilər nədir? İnci gilin açardı. Hayda, fırlatmısan hayı? Allah Allah, Nüsrət. Sən üçün nəyim mən? İnci xayiş elədi açarın üzünü çıxartmağa, mən də ustada düzəltdirib gətirdim. Axşam gəlsə özünə verərik. Ha, Ülvi, qulaqız ya, Elbrus dayı kimi usta burada olur, başqasına gedin yalnız açmısan ki. Oğlum, mən taxta ustasıyam. Təmir dümürlə nə işim? Nəysə, uşaqlar. Açarı qoyuram bura. Mən evdə olmasam gəlsə, İnci özünə verərsiz, yaxşı? Özün də ağıllı ol, hə? Gəl. Salam Yasəmə müəllimə. Salam bana. Yasəmə müəllimə, mən istəyirəm, indi danışmaq istədiklərim bizim aramızda qalsın, yəni Murada heç nə. Narahat olma, keç. Anonimlik psixoloqların, bir də həkimlərin qızıl qaydasıdır. Mən Tural haqqında danışmaq istəyirəm sizlə. Nişanlılar arasında problemlər, söz-söhbətlər çox tez-tez olur. Çəkinmə.
Bilirsiniz Yasemin məlmə, əvvəllər heç belə problemlər yaşamamışdıq. Son vaxtlar Tural qərib aparır özün, mənə qarşı kövudluq eləyir. Telefonumu yoxluyur, məndən şübhələnməyə başlayıb, mən güdməyə başlayıb. Ən pisi də odur ki, ən pis vaxtlarda belə, yəni siz bilirdiniz, Pərviz mənə qaçırmışdı. O vaxtlarda belə Tural mənim yanımdaydı. İndi birdən-birə... Bilirsən, birdən-birə diaqnoz qoymaq mənlik deyil, amma Turalı tanıdığım üçün açıq danışa bilərəm. Sən bütün dediyin bu əlamətlər kəskin paranoyaya oxşuyur. Belə insanlar öz partnyorundan şübhələnir. Onu açıq, sərbəst hərəkət eləməyə icazə vermir. Hər kəsə qısqanır. Belə bir şey də olur ki, onlar beyinlərində konkret bir obyekt seçib, öz xanımını ona qısqanır. Amma mən bu hərəkətlər üçün ona heç bir əsas verməmişəm. Bilirsən, bunlar evlilik qabağı bir qorxu da ola bilər. Bəs niyə olur? Səbəb nədir? Səbəbi çoxdur. İrsi, uşaqlıq travması olduğu kimi sonradan da ortaya çıxa bilir. Məsələn, inandığı bir ailə xəyanət ucbatından dağılıbsa, onda belə bir şübhələr yarana bilir. Bəs həmin adamları bu şübhələrdən necə xilas eləmək olar? Açıq danışma. Onu şübhələndirən, narahat eləyən bütün səbəbləri ortaya çıxarıb, bunları həll eləmək olar. Başa düşdüm. Yaxşı, dafaq, ağlanma da. Nə olar ağlanma günah? Sən belə ağlayırsan, alver dolu bu. Heç kim gəlmir bufetə. Sonra deyirlər ki, tombik cümə axşamı verir. Deyərsən ki, soğan soyurdum da. Deyərsən ki, göğə ki, təksə soğandır göz yaşardan. Təsəsin də kəş veriblər. Bəs nə? Hələ bir dənə boranı var, boranı. Adamın başına düşünə bilsən necə olur? Belə-belə yaşlar gəlir adamın gözündən. Yox, sən var, ləzzət edir. Gül, sənə gülmək yaraşır, gül. Ay, Tomi, uşaqlar mənə heç vaxt bağışlamayacaq. Mən ödüm bir dənə səhv eləmişəm ki. Eləmişsən, eləmişsən də burada nə var ki? Əsas odur, etiraf edirsən, vəssalam. Qalan rahat olacaq. Darıxma. Xala, nə olar, belə eləməyin də. Mənə məcbur eləmə, bilirsən ki, evə getməliyəm dərsən sonra. İncimin də mənlə, yaxşı? Afan. Dur, get danış. Dur, get danış. Tez ol. Səbiş. Nədir? Demədim, danışdırmıram səni. Səbiş, yadında piknik söhbəti. Onda hamı səndən üz döndərmişdi, heç kim səni danışdırmırdı. Amma mən səni danışdırdım birinci. Bilsən niyə? Çünki mən səni çox istəyirəm də. İndi mən çox peşmanam da. Bəs sən məni heç çox istəmirsən. Dəli bacım, gəl bax. Amma bir də belə səhv eləmə, yaxşı? Birinci məndən icazə al.
Axır ki barışdılar. Bəlkə bundan sonra mal verir oldu. Gəlirəm. Oo, salam Məlik Qədir. Nə var, nə yox? Ha, maşennik. Necəsən? Nə var, nə yox? Salam Məlik. Sən mənim can, yenə nə gətirmisən satmağa? Daş dövründən qalan zajqal qazat deyir ki. Satmağa gətirməmişəm. Mən uşağı gətirmişəm, uşağı. Nə uşağı? Qardaş, buna fikir verməyin. O qabın yiyəsini çoxdan tanıyırdınız. Nə qab? O uzun qiymətli qab. Hə, nə olub ki? O qadın mənim arxana düşür, mənim oğlum zat deyir. Bu nə məsələdir? Siz Xatirə xanımı deyirsiniz yəqin ki. Hə, Xatirə xanım. Düz 3 il bundan qabaq Xatirə xanımın tək oğlu var idi. Dənizdə boğulub ölüb. Ya, elə o vaxtdan onun axtarışındadır. Meydi də heç tapılmayıb onun. Deyirəm, bəlkə elə ona görə, elə onun stresindən çıxa bilmir deyə. Söhbətimiz haqqında işinə bilməsində. Nəysə olub, qızım? Çox sağ ol, nəysə. Tural axırı vaxtlar qəribə olub. Hərəkətlərini bilmir, səbəbsiz yerə dava eləyir. Nə bilim, bilmirəm. Qısqanclıq eləyir. Mən də gəldim sizlə danışım ki, bəlkə səbəbini siz biləsiniz. Neçə gündür başı dostuna qarışıb. Yəqin ona görə də, qızım. Nə dostu? Teymur adında bir dostu var. Ailəli idi. İndi arvadından boşanıb. Xəyanət üstündə. Neçə vaxtı Tural da özündə deyil. Elə pis olub ki, onlara görə. Hə. Deyir, o qız dostuma necə xəyanət eləyib? İnandığı bir ailə xəyanət ucbatından dağılıbsa, onda belə bir şübhələr yarana bilir. Yaxşısan, Səbiş. Yenə sən? Haradan bildin buradayım? Niyə ağlayırsan? Ağlamıram, yaxşıyam. Səy, çıx, get buradan. Gedəcəm, gedəcəm qız. Özdə birbaşa polis idarəsinə gedəcəm. Atandan şikayət eləməyə. Yox, Səyid, getmə. Mən sizə yalan demişəm. Nə deyirsən? Məni atam döyməyib. Bu başqasının işidir.